salam. Məndən inciməsin anamız Bakı, şeirimin məhkəsi yalnız Gəncədir deyirdi şair Tofiq Bayram. Bugün də Nizami şeirləri ilə qidalanan və dahi şairin vəhlindən ilham alan Qocaman şəhərin daha bir məhəlləsinin keçdiyi tarix yoluna nəzər salacağıq. Gəncə adlı sənlamə qədim Gəncə məhəllələri silsiləsində getdiyi yolun növbəti dayanacağını Tapqışlaq məhəlləsində edəcək. Tapqışlaq məhəlləsi bir zamanlar Qazaqlar, Şərəfxanlı, Noraşen, Şahsevən, Aşağı Qaramətli məhəllələri və Quru Qopunun əhatəsində olub. İndiki Təbriz küçəsinin çoxsaylı dölmələri, Eminbəyli və Nizami küçələrindəki ərazilər sözü gedən məhəllənin keçmiş yerini təşkil edirdi. Tapqışlaq məhəlləsi Gəncənin köhnə məhəllələrindən biridir. Bu məhəllə burada düşəndə bütün hər tərəfi bu məhəllənin bağ olubdur. Bağlarla əhatə olunub. Sanki elə bir meşənin ortasında bir tala. Belə. Demək bu Tapqışlaq məhəlləsi şimaldan demək Noraşen məhəlləsindən, cənubdan Qazaqlar məhəlləsindən bax belə sərhəd olubdur. Şərqdə, qərbdə də hər iki tərəfdə bağlar olubdur, üzüm bağları. Müharibə vaxtında 40 ev var idi. Ayağı bax, buradan biraz aşağı gələndə ayağı oradaydı. Bu cərgədə, bu cərgədə. Bir burada bax, bu İmrəddinin xalasının yoldaşı idi, mənim də böyük əmim idi. Bu öydü, burada bir tane öy yok idi, bu cərgədə. Bu tarafta elə hamısı üzüm bağıydı. Bu tarafta cərgənin de başım belə o indiki kimi orada dayanırdı. O xarısı da Məşir gülünü başlaydı, bəlkə cərgədə ev yok idi. Məhəllənin adının hardan qaynaqlanması ilə bağlı yazılı mənbələrlə məhəllənin yaşlı sakinlərinin fikirləri üst-üstə düşmür. Bəzi yaxılarda göstərilir ki, Tapqışlaq toponimi iki türk tərkib sözündən, yəni tap yuxarı və qışlaq sözlərindən ibarət olub, Gəncənin heyvandarlıqla məşğul olan əhalisinin qış durumunu bildirir. Lakin dediyimiz kimi, məhəllə sakinləri bu fikirlə razılaşmır. Tarixə nəzər saldıqda görürük ki, Qusar rayonunda Ləgər Qışlaq kəndi, Tovuzda Böyük Qışlaq adlı kəndlər mövcuddur. Qədim Şəki şəhərində də eyni adlı kənd mövcud olub. Qışlaq sözündən fərqli olaraq, Tapqışlaq toponimindəki tap sözünü məhəllə sakinləri mənbələrdə göstərilən yuxarı sözü ilə deyil, tamam başqa mənalarda ifadə edirlər. Mən indiyənə qədər neçə yerlərdə də rast gəlirdik, tap ərazinin müəyyən düz hissəsinə, adlandırdıqlarını mən görmüşəm və müəyyən kitablarda rast gəlmişəm. İndi ola bilsin, mən nətər deyərlər, filoloq deyiləm, o mənada məsələ mübahisədə eləmərəm. Amma mən belə bilirəm ki, tap, çünki həmişə dağlara zadadı gedirdik, dağlara zadadı gedəndə də harada düşərcə salmaq sizinə dedilər, hə, bura yaxşı tapdır. Burada, bax, bu tapda gəlin düşərcə salaq. Bax, bu Tapqışlağın mənası ondan irəli gəlir. Qışlaq sözünün etimologiyası ilə bağlı isə tarixçi Əliyev yazır, xanın ailəsi Bağbağatlı yaylıq adlandırılan hissədə yaşayırdı. Şəhərin qışlaq adlandırılan əks tərəfində barama qurtları becərilirdi. Ola bilsin ki, Gəncədəki Tapqışlaq məhəlləsi də, Şəkidəki qışlaq məhəlləsi kimi sonralar eyni funksiyanı yerinə yetirib. Bura 70 evdən ibarət idi. 70 evdən ibarət idi, burada kolxoz var idi. Necə bəxtlər dedim ki, Gəncədə 11 kolxoz olub, 11-i də burada bu küçədə olub Qızıl Əsgər kolxozu. Qızıl Əsgər kolxozu da əlbəttə ki, barama saxlıyordu, onun planı var idi, tapşırığı var idi, barama yetişdirilirdi burada. Əldə olunan bilgilərə əsaslanaraq onu söyləmək olar ki, Tapqışlaq məhəlləsinin yaşı o qədər də dərin köhlərə söykənmir. Yəni, məhəllə Gəncə təzə yerinə köçərkən salınır. Məlumdur ki,
Şəhərin yer dəyişməsindən sonra köhnə Gəncənin bəzi məhəllələri təzə şəhərə köçürülməyə başlayır. Lakin bu proses bir tərəfli getmirdi. Şəhərin köksündən silinən məhəllələrin yerində də yeni məhəllələr yaranırdı. Şahsevən, Tatabad, Səfərabad, Qırıqlı, Totanlı, Çaylı, Molla Cəlilli, Dört Yol, Xanlıqlar, 24, Çələbyurt, Kilsəkənd, Alacanlı, 40 Kilimçili, Su Tökülən, Mülkədərlilər, Cəhirli məhəllələri kimi Tapqışlaq məhəlləsi də məhz Gəncədə yeni yaranan məhəllələrdəndir. Onların bəziləri sürətlə tərəqqi etməkdə olan şəhərə gəlib, Şah Abbas tərəfindən köçürülən və burada məskunlaşan insanlar tərəfindən yaradılıb. Bir qismi isə təzə şəhərin ərazisində əvvəlcə mövcud olan kəndlərin tədricən böyüyən Gəncəyə qarışaraq əriməsi nəticəsində formalaşıb. Buna baxmayaraq, Tapqışlaq məhəlləsini bir mənalı olaraq Gəncənin ən yeni məhəllələri sırasına qatmaqda düzgün olmazdı. Çünki bu məhəllə 18-ci yüzillikdə Gəncədə yaranan Qazaqlar, Qızıl Hacılı, Şabanlı, İttilər, Qaran Məhdi, Talalı, Xədəhli, Yanallar, Daş Dəmirri, Mahduddu, Saran Məhdi, Noraşin, Kərki və digər bu kimi məhəllələrdən daha qədimdir. Maraqlıdır ki, bu tarixi həqiqətlərlə məhəllə sakinlərinin söylədikləri fikirlərdə üst-üstə düşür. Hər iki tapqışlaqlı ağsaqqalın fikrincə, Tapqışlaq məhəlləsinin əsası iki nəsil tərəfindən qoyulub. Bura gələr, birinci dəfə bura iki nəsil gəlibdir, burada məskunlaşıbdır. Biri Qara Həsənlilər, biri də Kəlbə Qurbanlılar. Bura nədə, indi belə sadə görünür. Nə olaydı, keçmişdə də belə çəkiliş olaydı. Görəydimiz bura, nə dərəcədə gözəl iqlimi olan, gözəl şəraiti olan, bağlı, bağatlı, belə axarır-baxarır, gözəl bir yer olubdu. Bura tamam belə bir meşənin içində, talada bir dənə bir vertolyotla göydən baxsan, görərdən hələ bir 30-40-50-60 belə evdir meşənin ortasında. Bura elə bağlar, elə qoz ağaçları, elə tut ağaçları, elə kilas ağaçları var idi ki, belə adam heyran olurdu. Bax, buradan o tərəfə var, o başa tərəfə, orada üç dənə böyük qoz var idi. Diametri nə bilim nə boyda. Dedilər, filan kəs gördüm, deyilər, üç qozları yanına gedirdi. Demək, burada da həmən o iki nəslin nümayəndələri buradan gəlib, həmişə gəlib keçib dağazada gedirlərmiş. Burada görürlər ki, bura çox əlverişli bir ərazidir və bunu alıflar. Alıflar bu iki nəsil, burada məskunlaşandan sonra qalan insanlar gəlib onların ətrafında yerləşiblər. Sonra gələn əhali tək-tək Daşkəsən rayonundan, ondan sonra keçmiş Xanlar rayonundan, iki Göygöl rayonundan tək-tək insanlar gəlib burada məskunlaşıblar. Bizim bu Tapqışlağa babalarımızın, əmlərimizin, yaşlı adamlarının da deyişi. Bunlar indi o tərəfdən deyirdilər o vaxt gəliblər, necə Məşəd deyən kimi ki, Mingəçöv tərəfdən gəliblər. İndi orada kətdən gəliblər, hardan gəliblər, o bizdə məlumatı yoxdur. Amma bura gəlişlərinin məlumatı belədir ki, onlar o vaxt necə Məşəd deyən kimi gəlib buraya düşüblər. Bunda ermənilər bu aşağıda, İstirahatın Telekom'un yanlarında onların pirləri var idi. Ermənilərin. Pirləri var idi. Həftənin 5-ci günləri nə, onlar buraya gəlirdilər, xoruz kəsirdilər, nə ayırdılar ermənilər. Yaşayıblar da o vaxtı. Bizim babalarımız da gəlib buraya düşəndə, bunlar gedib şəhərin qubernatoruna şikayət ediblər. Ki, Azərbaycanlı müsəlmanlar gəlib oraya düşüb, suyu mundarlayırlar. Erməni arxı deyirdilər o vaxtı. Onun da üstü enli ağdaşlar, kubika oxşar ağdaşlarla örtülü olub. Bu yaxın illərə ki, bizim qapının ağzında daşdan biri dururdu belə. Bu şəhər qubernatorla nümayəndələr tökülüb gəlib buraya. Bunlar da pullu adamlar olublar, imkanlı olublar. Belə yaylağa gedirlərmiş. Gəlib bu Məşədi gireyim, bak, evlərinin dalında
bir dere fasonunda göçemenlik yeri olur. Yanlarda bura meşeli olur. Meşeli. Yine burada dincelip gidilermiş. Gelende sergelip dincelermiş. Bu nümayendeler gubernatordan gelende oradan olsun salamlaştı. Hardan gelip hara gelirsin. Söyleyipler de böyle gelirik böyle gelirik. Deyip de bize de şikayet gelip ki böyle böyle deyversin. Biz burada gelip bir gün için kalıp gidiriz ya böyle böyle. Karazi bunları da görüp ki bunlar imkanı da olsun. Söhbetler tutup da deyip öyle biz size gubernatörü de meslahat ediyoruz. Tabi bir de o boyda uzak yol geçtiğinizde öyle burada bak size ne kadar elverişli yerdi. Buranı böyle bir de yukarı kalkmam da. Demeklerin olanı söylüyorlar ha. Buranı da ölçüp verirler. Bura kalıp adı Tap, Tap, Kıştak. Yani kıştak taptık. Tabi de oraya geçmirik. Demek bu, bunu özlerine tapkıntı kıştak hesap edilir. Kıştak da yani sergi yeri de bu. Bak bunun kadimi adı bak bu tapkıntı kıştak o söhbettir. Gəncənin yaşlı sakinlərinin söylədiklərinə görə məhəllənin çox hissəsini Kəblə Xəllin bağ yerləri tuturdu. Bağmanlardan gələn Xanarxı Tapqışlağın güney hududunda Quru Qobiya tərəf dönərdi. Bu hissədə Xanarxının üzərində o zamanlar 10 ədəd dəyirman qurulub. Tapqışlaq məhəlləsini digər gəncə məhəllələrindən fərqləndirən əsas xüsusiyyətlərdən biri də burada dəyirmanların çoxluq təşkil etməsi idi. Yəni, başqa məhəllələrin sakinləri də öz dəyirmanlarını gətirib məhz Tapqışlaq məhəlləsində tikərdilər. Yəqin ki, buna rəvac verən amildə Xanarxının əsas axın istiqamətinin bu hissədən keçməsi və bu hissədən Xanarxının daha gür olması idi. Dəyirmanlar Tapqışlaqlı Kəblə Qəmbəroğlu Cahangirə, Tat qəhrəmana və tarixin adlarını özündə saxlamadığı digər 9 Gəncə sakininə məxsus olub. Ümumilikdə isə məhəllə 11 dərmanı ilə Gəncəyə səs salıb. Xanarxın suyundan 11 dənə dərman işləyib. Mən bunu bilsəm, tam bunun dəqiqliyinlə deyərəm. İndi elə imkan yoxdur, yəni bax, bu da o yerlər var, dərmanlar yerləri. Hamısı evlərdir. Bu kisədəki dərman olubdur Məşəmmət Tahikini. Buradan aşağıda olubdur Molla Söyüngulu, o birisə Kəlbəqəmbər kisini. Molla Söyüngulun dərmanıdır, bizim kirveydir. Biri də ki, bizim dərman olub, dədəmin əmsinin, Kəlbəqəmbər kisinin. Yəni bu Məşəmmət Tahikidir, oradan yəni bizim tayfanın olub Məşəmmət Tahikinin. Bir de o karşı da Haç Tağların, Celal Paşayev'in müzeyinin kabağında olup, Xanarxın üstünde. Çünkü bu dermanları da o Xanarxının üstünde kuraştırıblar o vaxtı. Bunları da düşergesi, o Xanarxıya göre düşergeliyiblər burada tapmışlar, aha, suya göre. Şahsevəndəki 3. kəhrizdə tapqışlaqlı Hacı Hilal çəkdiribmiş. Tapqışlağın özünde ise 2 kəhriz. Quru Qobu kəhrizi və Dəli Əli kəhrizi çıxarılırdı ki, bütün məhəlləni qoynuna alan bağlarda məhz həmin kəhrizlərin və Xanarxının suyu ilə suvarılırdı. Dəli Əli kəhrizi olubsam harada? Dəli Əli kəhrizi olubdu, o Seviş qəsəbəsinin başından çıxırdı kəhriz. Mən gözümlə gördüyümü deyirəm, orada Seviş qəsəbəsində qəsəbəsinin gün çıxan hissəsində Bağman Jdanov kolxozunun böyük zat bağı var idi. Üzüm bağı. O kəriz oraya xidmət edirdi. Hər yerlərdə su varırdı. Dələ alının, dələ əlini kəriz deyirdilər. O kəriz bax, bizim bax bu cərgə varmı? Orada kəriz var. Baş quyusudur. Orada çıxsa birinci quyudur. O da Yenirəvana çəkiblər. Yenirəvanlar o vaxtı. Oradan köçürüp gelir de bu Yenirəvan. Oralarda ev eşiği olmuyor. Buralarda gelip burada məskunlaşan da bu kuyuları çaykanlar tafı kazdırırlar. Yoksa burada kəhriz, bu küçədə kəhriz yok.
Bir de o mağarası bağlı, üzüm bağlarının içinden kəriz olub gedib aşağıda o şahsüven deyiləri. Oradan çıxır. Məhəllənin əsasən bağlardan və yataqlardan ibarət olması həm də onun sakinlərinin peşəsini müəyyənləşdirirdi. Belə ki, Tapqışlaq sakinləri də Böyük Bağmanın digər məhəllələrinə xas olan əkinçilik, bostançılıq və maldarlıqla məşğul olublar. Məşğuliyyətlər də bunlar yalnız bağçılıqla olur. Bu küçədə o adam olmuyor ki, onun üzüm bağı olmuyor. Burada belədir ki, buradakı evlər hamısı möhrə, yəni ağ torpaqdan ibarət olur. Bu məhəllədə bir dənə evdə tarix yoxdur ki, hə, bu məhəllədə bu ev filan tarixdə tikilibdir. Demək hamısı kırışasız, möhrədən ibarət evlər olubdur. Bu insanların da əksəriyyəti bağçılıqla, maldarlıq nəzərdən məşğul olublar. Məşğuliyyətləri belə olubdur. Gəncənin digər məhəllələrindən fərqli olaraq, Tapqışlaqda 1906-cı ildə cəmi 5 kasıb evi və 38 kasıb qeydə alınıb. Varlı adamların kasıblara nisbətən xeyli az olduğunu nəzərə alsaq, məhəllə əhalinin də az saylı olması qənaətinə gəlirik. Bəlkə elə ona görə idi ki, müəyyən məsələlərin həllində Tapqışlağı Şərəfxanlı ağsaqqallarından Hacı Ağabalaoğlu təmsil edirdi. Lakin Tapqışlaq da cəmi 40 evdən ibarət olmasına baxmayaraq, öz mərifət sahibləri ilə Gəncədə məhəllə olaraq kifayət qədər tanınıb. Bu da iki dənə Kəlbəlayı olub bu Gəncədə, belə məhəllədə. Burada hacılar da, hacı da yaşayıb, Hacı Hilal əmi. Üç dənə Kəlbəlayı olubdur. Biri Seyid olubdur, Kəlbə Seydal ağa. Biri olub Kəlbə Məhəmməd, o mənim anamın ənisi olubdur. Biri də olub Kəlbə Qəmbər kişi. Bunların da hamısının yəni özlərinin ayrı-ayrı bağları olub. Amma bütün bağlar hamısı bir adamın olub, elə şey mən eşitməmişəm. Ziyalılardan olubdur Kəlbə Qəmbər əminin uşaqları. İsrafil olubdur adı. Gəncə dəmir yolu stansında nə qədər ləhsən stansı olub. O vaxtlar, Sovetin vaxtında. Bir də burada olubdur ziyalılardan də bələzə bir yer idi. Bir də Musa kişi olubdur burada. Musa kişi, o da kənd təsarifat enstitutunu qutarıb. Neçə illər kənd təsarifat sahəsində işləyib. Kəlbə Qəmbər babamın oğlu, iki oğlu oğlu. Biri uzun illər Gəncədə paravoz defonun rəisi işləyib uzun müddət. Ondan böyük qardaşı Rabitə Nazirliyində işləyir, Mikail adında. Bunun adı Sırafil olub, onun adı. Birinci ziyalı onlar olubdur küçədə. Bəli, bugün də Tapqışlaq məhəlləsinin keçdiyi tarix yoluna nəzər saldıq. Məqsədimizə hansı dərəcədə nail olduq, bunu elektron ünvanımıza yazacağınız fikir və rəylərdən biləcəyik. Daha bir qədim Gəncə məhəlləsində görüşmək diləyilə. Salamat qalın. Sənə